sistemlerden artık elektron dijital bir mühite geçir. Artık elektron sənət dövriyyəsi, elektron hökumət, asan xidmətə baxsaq, banklara biz baxsaq, digital banklarda digitallaşma, e-commerce vs. Artık bir elə bir təşkilat bir tanıya bilmərik ki, onun bir kompüter sistemi olmasın, onun mail sistemi olmasın. Buna görə də artıq kiber hücumlar da bu sistemlərlə artdı. Bununla bağlı olaraq, ümumi olaraq mən bir prezentasiya hazırlamışam. Ümumi olaraq prezentasiyanın üzərindən istəyirik ki, davam edək. Artıq prezentasiya tam olaraq əhatə edib bu sahəni. Çalışmışam əhatə edib. Onun üzərində artıq konkret mövzuları mən şeyr edəmək istəyirəm. Okay. Buyurun, bəs mənə share imkanı veririniz ekranı. Co-host eləmişəm, siz rahatlıqla share eləyə bilməlisiniz. Privacy. Mac'ların da privacy biraz. Elə bilməsəniz, siz tamamilə sizi host edeyim. Alınmı? Okay. Yox, alınacaq. Mac'ın önce problemi değil mi? Tak. Aha. Hala, görünür. Bugün ümumi olarak biz cyber ataklar ve cyber ataklarına karşı müdafiə hücumlarından danışacağız. Kiber ataklar necə başladı, necə davam elədi, bugün necədir vəziyyət və gələcək necə gözlənilir və bunlara karşı müdafiə üsulları necədir? Ümumiyyətlə ilk olarak kiber hücumlar nədir, onun haqqında bir qısa danışaq. Bildiyimiz kimi bu elektronlaşan dünya, elektronlaşan ticaret, elektronlaşan xidmətlər artdıqca artıq həmin o sistemlərə olan hücumlar da artmağa başladı. Kiber atakın biz tarixçəsinə geçsək, ilk böyük kiber atakı biz Sovet dövründən ayrılmış ölkələr, Batikyanı ölkələrə olan ilk hücumları görə bilərik. İlk dünya üzrə elektronlaşan, elektron hükumətə keçən dövlətlər Latviya, Batikyanı ölkələri idi. Hansı ki, ilk dəfə onlar bu elektron hükumətə keçdikdə onların sistemlərinə böyük bir kiber hücum oldu. Və işin arxasından təbii ki, Ruslar çıxdı. Çünki onlar müstəqilliyi qazanmışdılar, ilk öz elektron dövlətlərini qururdular və bugün də bildiyimiz kimi Batikyanı dövlətlər ən güclü, Sovet dövründən çıxmış, ən güclü elektronlaşmış, elektron hükumət dövlət tərəfindən tam elektron dövlətləşmiş bir dövlətdir və bugün kifayət qədər Batikyanı ölkələr istər proqram təminatı sahəsində, istər elektron SCADA sistemləri tərəfindən çox güclü onların proqram təminatları vardır. Kiber təhlükəsizlik məsələsi artıq dünyada ən böyük risk faktorlarından biri sayılır şirkətlər üçün. Hər il şirkətlər dünya üzrə risklərin bir matrisasını hazırlayırlar. 2020-ci ilin biz qlobal risklərinə baxsaq, görərik ki, artıq kiber ataklar dünyada artıq təbii fəlakətlər kimi ən yüksək səviyyədə hesab olunur kiber ataklar. Artıq 2020-ci ilin ən yüksək prioritetli bir riskləri hesab olunur. Bugün biz bu kiber risklərdən danışacağıq. Kiber risklər necə dəyişib, necə inkişaf edib. Ümumi olaraq kiber risklərdən biz danışsaq, dünya üzrə biz bunun bir trendinə baxsaq görərik ki, dünya üzrə ən çox sayılan atakalar, hücumlar, malvayalar, viruslar, trayanlar vasitəsilə baş verir. Burada böyük rəqəmlər artıq həmin hücumların, həmin tip kiber təhlükələrin belə deyək, ümumi faiz nisbətini göstərir. Ən çox dünya üzrə biz görsək malvayalardır. İkinci olaraq biz ümumi dünya üzrə baxsaq phishing atakaları biz görə bilirik. Kiber phishing hücumları artıq sizin maillər vasitəsilə sizə çoxlu sayda maillər gəlir. Bu həm ümumi phishing səviyyəsində ola bilər və yaxud da ki, xüsusi şəxslərə qarşı təşkil olunmuş xüsusi maillər ola bilər.
Bu ikinci yerdə ən çox bu 2020 üzrə əsas dünya üzrə statistikadır. İkinci yerdə malware-dən çox daha çox dayanır phishing tipli atakalar, hücumlar. Üçüncü yerə biz baxsaq ransomware-ləri biz görə bilirik. Ransomware-lər xüsusilə artdı. Artıq şirkətlərə ransomware-lər daxil olur. Onların sistemlərini zədələyir, onların fayllarını şifrələyir və artıq bundan sonra onlardan müəyyən pul, Bitcoin vasitəsilə pullar onlardan istəyir və bu onların əsas motivasiyası olur ki, onlar həmin o sistemlərdən müəyyən bir pul əldə etsinlər. Əsas dördüncü biz baxsaq, sizin sizə məxsus olan kredensiyaların oğurlanmasını biz görə bilirik. Sizin kredensiyalları onlar bu və ya digər formada oğurluyorlar. Bu necə baş verir? Ümumi olaraq bunun haqqında bir məlumat verək. Ümumiyyətlə, OSINT və Dark Web deyə bir anlayış vardır ki, hansı ki, sizin kredensiyallar açıq mənbələrdə və qaranlıq webdə sizin məlumatlarınız bu və digər formada hakerlər tərəfindən satılır və həmin o məlumatlar vasitəsilə sizin sistemlərinizə girişlər əldə edilir. Bunlar artıq dördüncü yerdə qərarlaşıblar. 2020 üzrə ən çox atak metodlarından biri DOS və DDoS atakalarıdır. Biz bunu bu öz ölkəmizdə də xüsusilə görürük. Bir çox saytlarımız xüsusilə müharibə dönəmində bizim bir çox saytlarımızda DDoS hücumları oldu. Saytlarımız dayandı. Hətta yox, siz də yoxlaya bilərsiniz ki, bir neçə gündür ki, xüsusilə ASTV-nin Dövlət Televiziyasının saytı, sonra Müdafiə Nazirliyinin saytları artıq işləməyində sıxıntılar var, gecişləyirlər. Artıq onlara qarşı böyük bir sayda DDoS atakaları vardır onlara qarşı. Və bu atakalardan başqa, hücumlardan başqa əsas bizim ən çox da bu müharibə dövründə qarşılaşdığımız hücumlardan biri phishinglər oldu. Onlar phishingləri bizim şirkətlərə, təşkilatlara, dövlət şirkətlərinin adından, dövlət xüsusilə təşkilatlarının, maliyyə qurumlarının adlarından göndərməyə başladılar. Həm informativ xarakterli, həm də içərisində xüsus zərərli vasitələr olan proqram təminatları göndərməyə başlayıb insanları ajataja səsləməyə çalışdılar. Amma buna qarşı da həm özəl sektor, həm dövlət sektoru tərəfindən güclü müdafiə üsullarımız görə bildik, məlumatlandırıldı. Xüsusilə banklara bunlar baş verdi. Maliyyə Nazirliklərinə, Maliyyə Nazirliyinə və yaxud məsəl üçün baş vermişdi, Mərkəzi Bankın adından baş vermişdi və buna qarşı çox ciddi tədbirlər görüldü və bu tipli atakalarda Azərbaycanda da xüsusi üstünlük təşkil eləyir. Bu atakların biz növlərinin haqqında hər biri üzrə keçəcəyik. Ümumi reyting üzrə götürsək, əsas mail üzərindən olan hücumlar və xüsusilə web üzərindən olan hücumları biz görə bilərik. Bu slayt da sizdən paylaşılacaq ümumi olaraq. Bir də bir sual çıxır ki, biz yaxşı, bu hücumlar var, bu kiber risklər var, biz öz biznesimizi necə qoruyacağıq? Bu çox maraqlı bir qorunma üsulu fikirləşməyimiz lazımdır. Çünki yeni növ viruslar çıxdıqca, yeni növ müdafiə üsulları çıxdı, yeni növ viruslar başladı işə düşməyə, yeni növ metodlar işə düşməyə başladı. Biz burada çox çalışmalıydıq ki, biz bu atakalardan, bu hücumlardan şirkətlərimizi necə qoruyaq? Cyber Security-də çox maraqlı bir anlayış var. Defense in depth deyə bir yanaşma var. Yəni, sən öz təşkilatını bir tərəfli qorumayacaqsan. Necə ki, bir qalanı qorumaq üçün bir qalanın girişi, onun xüsusi qüllələri olur, xüsusilə, məsələn, su qatı ilə artıq müəyyən bir çəpər yaradılır və bir çox müdafiə sistemləri qoyulur. Bu tipli qoruma üsullarından biz cyber security-də geniş istifadə edirik və bunu defense in depth adlandırırıq. Və bir neçə vendorun məhsullarından istifadə etməklə bir fərqli məhsullardan və fərqli qoruma üsullarından istifadə edib öz təşkilatımızı kiber təhdidlərdən qorumağa çalışırıq. Burada, məsəl üçün, IPS sistemləri, DDoS-a qarşı xüsusi monitoring sistemləri, firewall-lar, antiviruslar, şəbəkənin segmentasiyası, monitoring proqramları və s. biz görə bilərik. Və biz bunu necə edəcəyik? Önəmli olan bu sistemin, bu digital qalanı qorunmaq üçün bizə nə lazımdır? İlk öncə bir şirkəti qorumaq üçün burada qeyd olunan əsas 4 faktor mütləq şəkildə kiber təhlükəsizlik strategiyasının bir tərkib hissəsi olmalıdır. Biz görürük ki, bir çox şirkətlər bahalı məhsullar alır, bahalı vendorların bahalı məhsullarını alır.
Amma gedib baxanda görürük ki, bu məhsullar nə qədər düzgün qurulub, nə qədər düzgün proseslər işləyir, biz onu görə bilmirik. Burada ən önəmli faktor insan faktorudur. Kifayət qədər səriştəli, bacarıqlı mütəxəssislərin cəlb olunması bu çox vacib məsələdir ki, həmin o texnika ilə işləyə biləcək və texnikanı düzgün bir prosesə çevirə biləcək insanların təşkilata yığılması hər bir şirkətin kiber təhlükəsizlik strategiyasının vacib bir elementi olmalıdır. Bu mütəxəssislər investisiya yatırılmalıdır, onlar treningə gedilməlidir və bundan sonra artıq hər bir təşkilat üçün, hər bir təşkilatın funksiyasına uyğun olaraq bir kiber təhlükəsizlik strategiyası formalaşdırılmalıdır. Burada da bu şirkətlər üzrə, şirkətin əsas biznes üzrə dəyişir. Məsələn, təşkilatlar vardır ki, onlar əsas web üzərindən müəyyən xidmətlər göstərirlər. Onların əsas xidmətləri web üzərindəndir, misal üçün. Amma bəzi təşkilatlar vardır ki, məsəl üçün onlar web üzərindən yox, məsələn, mail üzərindən daha çox yazışma falan aparırlar. Yəni şirkətin təyinatına uyğun olaraq onun kiber təhlükəsizlik strategiyası formalaşması formalaşmalı və ora müvafiq işçi heyəti ora cəlb olunmalıdır. Artıq bu işçi heyəti formalaşdırdıqdan sonra onların yazdığı strategiyaya uyğun olaraq texnoloji həll seçilməlidir. Bu texnoloji həll seçildikdən sonra həmin o texnolojinin işləməsi ilə bağlı prosedurlar, qaydalar və proseslər müəyyən olunmalıdır. Və burada bir fərqli-fərqli vendorların fərqli qorunma üsullarını, məhsullarının seçilməsi çox vacibdir. Kiber təhlükəsizlik sahəsində bu texnologiyaların hansının hansı üstünlükləri var, hansı daha yaxşı... Üstəmə, mən arada belə giriş edib sual verə bilərəm? Bəli. Bəli, bəli. Siz və digərlərdə, bəli. Mən məsəl üçün, mənim üçün maraqlı olan bir tərəfdən necədir? Biz vendor necə seçirik? Yəni, ola biz toxundunuz. Yəni, vendor seçməkdə ən çox əziyyət çəkdiyimiz hissələrdən biri də cyber security-də vendorun seçilməsidir. Bəzən bütün məhsullar bir-birinə oxşuyur. Bəzən bütün məhsulların demək olar ki, bəlkə də eynidir. Amma onu necə seçirik? Yəni, nəsə bir texniki tapşırıq mı yazmaq lazımdır bunu da seçmək üçün? Yoxsa bir biznesin təbiətinə mi baxmaq lazımdır? Bu kiber təhlükəsizlik... Hamının axşamı xeyir, qaçaydı danışan. Üzr istəyirəm, Rüstəm müəllim, səsinizi kəsdim. Əvvəla təşəkkür edirəm, məni də dəvət eləmişsiniz. Axşam sevgəçəməli. Müəllim cavab versin. Bəl, bəl. Sonra biz də vendırıq, bizi də seçirlər. İcazə versiniz, mən də sonra bir cümlə ilə əlavə eləyərəm ki, düz yolu necə olmalıdır. Buyurun Rüstəm müəllim, üzr istəyirəm ki, sözünüzü kəsdim, davam eləyə bilərsiniz. Hə, buyurun, buyurun. Buyurun Qaçay müəllim, mən də sizi salamlayıram. Kiber təhlükəsizlik sahəsi ilə bağlı ilk növbədə bu strategiya hazırlananda bir digital qalanı qorumaq üçün hansı texnoloji həllər lazımalıdır? Bu şirkətin əsas biznesinə uyğun olaraq bunlar seçilməlidir. Məsələn, firewall-lar, antiviruslar, CM həllər, misal üçün və s. Yəni, bu strategiyanın bir tərkib hissəsidir və bu strategiyaya uyğun olaraq uyğun məhsulun seçilməsi üzrə bir çox reytinglər vardır ki, məsələn, bunlardan ən nüfuzlu sayılan biri Gartner'dir. Gartner üzrə siz şirkətlərin mövqeylərini orada görə bilərsiniz. Onun üstün cəhətləri, qiymət strategiyası, qorunma üsulları, müsbət və mənfi cəhətləri Gartner üzrə, məsəl üçün, onların bir şeylərini görmək olar. Bundan başqa, ümumi kiber, mən kiber həllər üzrə danışacağım. Qaçay mənim daha geniş informasiya texnologiyaları üzrə məlumatını verə bilər. Mən kiber təhlükəsizliyi ilə bağlı xüsusilə bu vendorların kiber hücumlara qarşı müdafiə üsullarının necə qorumaq, necə qoruyur, onları müstəqil test eləyən şirkətlər vardır. Məsələn, antivirusları test eləyən xüsusi AV test deyə bir sayt var, məsəl üçün. Onlar mütəmadi olaraq, kvartal olaraq antivirus şirkətlərin orada yoxlayırlar və nəticələrin ictimaiyyətə elan edirlər, misal üçün. Mitre Atak üzrə, misal üçün, bir təşkilat vardır ki, o dünya üzrə firewall-ları, antivirusları və application firewall-ları, misal üçün, yoxlanmasını həyata keçirir, bir atak simulasiyalar yaradır və onun ümumi nəticələrini ictimaiyyətlə paylaşır.
Və bütün bu kiber təhlükəsizlik üzrə məşğul olan məşhur vendorlar, onların içərisində qaça mənim təmsil etdiyi Microsoft şirkəti daxildir. Onların reytingləri orada müəyyən olunur. Və onların kiber hücumlara qarşı necə davamlı mövqe sərgilədiyini orada hər kəs açıb oxuya bilir. Burada maraqlı nüans odur ki, bu şirkətlər müstəqildir və heç bir vendordan asılı deyirlər. Və onlar böyük bir community-lər və onların böyük bir laboratoriyaları vardır. Buradan ora daxil olub, ümumi olaraq orada vendorun seçilməsini həyata keçirmək olar və ona uyğun olaraq texniki tapşırığa uyğun bir məhsulun alışını həyata keçirmək olar. Qaçay müəllim, əlavə edin. Hə, icazənizlə mən də bir cümlə əlavə edeyim. Rüstəm müəllim çox düz vurguladı. Mən də öz təcrübəmdə əvvəllər IT müdür kimi çalışmışam. Dəfələrlə belə bir çətinliklə rastlaşırıq hamımız ki, hansısa bir həlli axtaran zaman müxtəlif seçimlərimiz olur. Bunların arasında ən optimalın, ən düzün, bizə ən uyğunu necə seçək? Əlbəttə ki, Rüstəm müəllim çox düz vurguladı. Birinci baxmalı olduğumuz hissə bu Gartner'in Magic Quadrant'ıdır. Əlbəttə ki, oradakı məlumat bəzən kifayət eləməyə bilər. Ona görə əlavə reviewlara da mütləq baxmaq və müştərilərin rəylərin və tövsiyələrin də nəzərə almaq məqsədə uyğundur. Bundan daha önəmlisi, mütləq TCO calculation olmalıdır. Yəni total cost of ownership. Çünki bəzən həll özü ucuz görsənir, amma onun istismarı, tətbiqi elə bir baha başa gələ bilər və elə bir çətin ola bilər ki, heç onu axıra çatdırmaq mümkün olmaz. Ona görə burada mütləqdir ki, ya biz, ya səriştəli bir tərəfdaş, ya vendorun özünün təqdim elədiyi TCO kalkulyasiya, ya da ROI kalkulyasiya bizə kömək eləyə bilər bu seçimi eləmək üçün. Bundan da daha önəmlisi POC və pilot eləməkdir. Yəni POC proof of concept deməkdir. Tutalım, sizə vendorda, partnerda sözdə deyə bilər ki, bəli, bu həll bu problemi həll eləyəcək. Əgər həll eləyəcəksə, siz ona bir test mühit verməlisiniz. Deməlisiniz ki, bunu burada çalışdır. Mənə əmin elə ki, bax, mənim də success kriteriyalarım budur. Əgər bu işi bu cürə görsə, demək ki, mən bu həll məni qane eləyəcək. Vacib elementlərdən biri sizin öz ekosisteminizdir. Əgər sizin öz IT mühitiniz müəyyən tələblərə cavab vermirsə, ora əvvəldən bir zooparkdırsa, əlavə bir dənə də təzə həlli ora gətirib qoşmaq, orada bu zooparkı daha da qəlizləşdirəcək, daha da çətinləşdirəcək. Ona görə də burada çalışıb birinci olan əlimizdə nə var, bunun düzgün bir auditin keçirib, nə varımızdır, nə yoxumuzdur, harada qapalı sahə qalıb, shadow area var ki, haradan ki pisniyyətli insanlar, hakerlər istifadə edib bizim mühitə girə bilər. Bunları müəyyənləşdirib ondan sonra həll axtarmaq lazımdır. Qısa demək istədiklərim bu qədər. Çox sağ olun. Buyurun, söz sizdədir Rüstəm müəllim. Çox sağ olun. Rüstəm müəllim, çox sağ olun. Biz burada ona görə cyber security strategiyanı ona görə qeyd eləmişdik ki, bu cyber strategiya hər şeyi hesablayır, çatışmazlıqlar, nə çatır, nə çatmır, bütün onları, bunlar hamısı bir kiber təhlükəsizlik strategiyasının bir parçası olur və bunlar təyin edildikdən sonra qeyd olunan məhsulların alışı, insanların cəlb olunması və s. Təmin edilir. Bundan başqa biz danışmaq istəyirik bu kiber hücumlar necə baş verir, necə sistemlər haqqında məlumatlar toplanır, necə sistemə düşülür. Qısa olaraq bu barədə danışmaq istəyirik. Bu barədə suallarınız olsa interaktiv formada cavablandıra da bilərik ki, bu necə baş verir? Ümumi bir şirkətə, bir təşkilata hədəf seçilibsə, yəni biz belə deyək, biz digitallaşan dünyadan danışdıq, biz 24-7 müştərilərimizə və bizneslərə xidmətlər veririk. İstənilən vaxtsız mobil applicationlar vasitəsilə və yaxud VPN vasitəsilə sistemə daxil olub müəyyən işlər görə bilərsiniz, web resurslardan istifadə edib xidmətlər ala bilərsiniz və s. Və bu sistemlər istifadəçilərə açıq olduğu kimi bədniyyətli insanlar üçün də açıqdır. Biz bu sistemləri bağlayan mərim, biz qırda bir misal deyək. Misal üçün, siz hər hansı bir kafedə oturub, oradan bir normal bir
alışveriş edirsiniz, amma həmin şəbəkədən başqa bir hacker də qoşulur. Yəni bir normal istifadəçiyə görə siz ümumi belə deyək, məhdudlaşdırmanı həyata keçirə bilməzsiniz. Yəni ona görə də qloballaşan dünyada kimin düzgün adam olduğunu, düzgün bir istifadəçi olduğunu müəyyən etmək bu çox vacib məsələdir. Və biznes daim 24/7 xidmət istəyir və biznes daim təhlükəsiz sistem istəyir insanlar tərəfindən, müştərilər tərəfindən. Burada vacib olan nüans bir kiber hücumu həyata keçirmək üçün ilk növbədə həmin hədəf haqqında məlumatlar əldə etmək lazımdır. Şirkət haqqında, təşkilat haqqında məlumatlar müəyyən olunur. Həm açıq qaynaqlı mənbələrdə, həm qaranlıq webdə məlumatlar toplanılır. Həmin şirkətin sistemləri haqqında, applicationları vasitəsilə, applicationlarında, onun web servislərində müəyyən boşluqlar tapıldıqdan sonra onlara hücum modelləri hazırlanır. Hücum modelləri hazırlandıqdan sonra artıq onların şirkətə çatdırılması məsələsi vardır. Bu ola bilər web tərəfdədirsə, web vasitəsilə həmin şirkətin resurslarına hücumlar ola bilər, exploitlər yazıla bilər, yoluxdurula bilər və yaxud da bu mail vasitəsilə ola bilər, şirkətlərə, təşkilatlara, istifadəçilərinə mail vasitəsilə bu ola bilər. Mail ən asan üsullardan biri hesab olunur, çünki elə bir insan yoxdur ki, onun mail adresi olmasın. Yəni normal şirkətlərdə demək olar ki, əksər istifadəçilərin mail imkanı vardır və onlar mail vasitəsilə kənardan bir qapıdır onlar üçün və onlar kənardan maillər qəbul edirlər və əksər insanların da kənar ünvanlardan mail almaları mümkündür. Bu, ən açıq qapısı hesab olunur və bunun vasitəsilə çox vaxt bu zərərli viruslar, zərərli yazılımlar şirkətlərə çatdırılır, daxili resurslara giriş əldə edilir və şirkətin məlumatları həmin şirkətdən oğurlanır. Ümumi olaraq cyber kill chain belə baş verir. Bizim önəmli burada olan məsələ şirkət haqqında, bu təşkilat haqqında bu cyber hücumun vaxtından əvvəl və yaxud da ki, planlaşdırılan zaman müəyyən olunmasıdır. Bu çox vacibdir. Məsələn, sizin şirkətiniz aktiv olaraq belə deyək, skan olunursa, sizin şirkət haqqında aktiv şəkildə yoxlamalar həyata keçirilirsə, məlumatlar toparlamağa başlayırsa, misal üçün xırda bir misal, biz praktikada görmüşük, şirkətin istifadəçiləri belə deyək, görürük ki, onlar şikayətlənirlər ki, bizim maillərimizə çoxlu sayda phishinglər gəlir. Biz baxırıq ki, onların LinkedIn, məsəl üçün, akkauntlarına çoxlu sayda baxışlar var kənar şəxslər tərəfindən. Artıq bu bir siqnaldır. Misal üçün, biz görürük ki, şirkətin web servisləri, kənardan açıq olan sistemləri aktiv şəkildə skan olunur. Müəyyən olunmaq istəyir ki, onlarda nə boşluqlar var, misal üçün. Bu artıq bir siqnaldır ki, sizin şirkətiniz bir kiber hücuma hazırlıq planı, yəni ilkin etapdadır və sizin şirkətiniz haqqında aktiv şəkildə bir axtarışlar gedir. Yəni bu baxımdan atakın, kiber hücumun qarşısını ilk mərhələdə almaq bu ən gözəl üsul sayılır. Əvvəlcədən siz bilirsiniz ki, kimdə sizin haqqında məlumat axtarır, sizə böyük bir hücum planlaşdırılır. Və yaxud da ki, bu etapda siz görürsünüz ki, biz bunu müəyyən edə bilmirik. Artıq sizin delivery mərhələsində görürsünüz ki, sizin kiber təhlükəsizliyi ilə bağlı olan sistemləriniz artıq alarm moduna keçir. Siz görürsünüz ki, internet gateway-iniz və yaxud da sizin mail security sisteminizdə çoxlu sayda maillər, kənar ünvarda maillərin aktivliyi müşahidə olunur. Bu monitoring burada çox vacibdir. Bu aktivlik artıq sizə bir işarə verir ki, artıq sizin təşkilata artıq bir delivery etapında, mərhələsində bir qoşulma, bir cəhdlər var. Bu ikinci mərhələdə artıq həmin bu kiber atakın qarşısının alınmasıdır. Artıq bu etapda da sizin belə deyək, əl çatan olmasa, artıq bu etapda keçsə, artıq bundan sonra sizin növbəti etaplarda həmin exploitin, həmin zərərli yazımın sistemə düşmə mərhələsində sizin antivirus sistemlərinizin bunlar reaksiyasına baxmaq lazımdır ki, sizin artıq antiviruslarında bir aktivlik görürsünüzmü, şəbəkənizdə, firewall-larınızda, IPS-lərinizdə bir aktivlik varmı? Artıq bu da sizin üçün bir işarə olur. Burada çox yaxşı olar ki, ilkin mərhələdə
siz buna hazır olasınız. Bunun üçün də monitoring məsələsi çox vacibdir. Bununla bağlı bir sual varsa da, hər hansı bir aydın olmayan bir şey varsa suallarınızı da ala bilərəm. Burada mən əsas danışmaq istəyirəm, kiber təhlükəsizlikdə bu hücumlara qarşı bizim əsas maneələrimiz nədən ibarətdir? Şirkətlər niyə bu aktiv hücumlara qarşı niyə görə müdafiə olmada çətinlik çəkirlər? Burada biz baxsa bu da bizim bu trendimizdə 2020 üzrə biz çalışmışıq ki, bu təcrübəni paylaşaq. Ən böyük problemlərdən biri təcrübəli şəxslərin təşkilatlarda çalışması və yaxud da bir müddət çalışdıqdan sonra həmin şirkəti tərk eləməsi ən böyük səbəb olaraq qeyd olunur və insan faktoru həmişə ən üstün faktor sayılır. Çünki nəticə etibarilə sizin bütün sistemlərinizi virus keçdikdən sonra onu klikləyəcək şəxs həmin istifadəçidir. O baxımdan istifadəçilərin awareness treyninglərinin onlara keçirilməsi çox vacibdir. Bu treyninglərin zəif olması, işçilərin nəyə toxunmaq olub, nəyi dəqiqləşdirmədən ona baxmaq məsələsində onlara treyninglərin keçməsi çox vacibdir. Məsələn, biz bunu ən çox gördük, bu xüsusilə müharibə dönəmində VPN-lərin istifadəsində gördük. İnsanlar Play Store-dan və yaxud da Apple Store-dan istənilən bir VPN-i tapıb yükləməyə başladılar. Yəni, körtəbi olaraq ki, nədir, mən Facebook-a girməliyəm, mən WhatsApp işlətməliyəm, bu körtəbi işlətdə başladı getməyə. Burada bu vacib nüans oydu ki, siz yüklədiyiniz proqram təminatına baxmanız lazımdır. O, hansı səlahiyyətlər istəyir sizin telefonunuzdan, VPN olaraq, bu VPN-in ümumi olaraq fikir nədir bu VPN-lər haqqında? Məsələn, biz görə bilirik ki, məsələn, bugünkü dövrdə antivirus şirkətləri antivirusu satarkən orada VPN funksionallığında görür. Artıq VPN antiviruslarında bir tərkib hissəsi olmağa başladı. Bir çox antivirus şirkətləri artıq antivirusunun tərkib hissəsi olaraq öz VPN-lərini verməyə başladılar. Çünki nəticə etibarilə antivirus və VPN məntiqi belə deyək, birləşməyə başladı. Məsələn, bir çox vendorlar artıq başladı bunu bir vendor altında verməyə. Məsələn, Avaz şirkəti başladı verməyə, Avira şirkəti başladı verməyə bunu. Artıq onlar öz antivirusunu bir tərkib hissəsi olaraq verməyə ki, insanlar heç bir araşdırma etmədən gedib bir VPN bir vendorun seçəndə çox diqqətli olsunlar. Çünki nəticə etibarilə həmin o məhsulları istifadə edərkən sizin məlumatlarınızın kənar şəxsə ötürülməsi və yaxud da ki, həmin VPN-lərin sizin telefonunuzda hər hansı bir səlahiyyətlə malik olması bir kiber təhlükəsizliyin bir ayrılmaz tərkib hissəsidir. Üçüncü əsas faktor burada kifayət qədər biz məlumatlar əldə edirik və amma bu məlumatlar o qədər çoxdur ki, biz bunu analiz edib qutara bilmirik. Məsələn, kiber ataka olur, kiber hücum olur, o qədər yerdə məlumat gəlir ki, bu məlumatlar içində itib batırıq və bilmirik bu hücum hardan gəldi, necə gəldi. Məlumatlar içində itib batmaq və kifayət qədər də təcrübəli şəxslərin olmaması ataka qarşı, həmin hücuma qarşı bizim hansı reaksiyanı verməyimizi qəlizləşdirir. Bu çox vacib məsələdir. Bundan sonra... Rüstəm, mən indi bir dənə sual vermək istəyirəm. Buyurun, buyurun. Deməli, bu VPN mövzusundan gəlib toxunanda, təbii ki, mən sizlə dediklərimizdən hamısına razıyam. Burada bizim, belə deyim də, hökumətimizin də, qavrımıntının da eləyəcəyi bir iş var idi, amma nəsə gecikdirdilər, orada da ya danışmalıydılar. Sadəcə o da elə bir qələmə verdilər ki, VPN çox pis bir şeydir. Yəni, bəzi insanlar hətta mən deyim ki, bugün VPN-in bir virus kimi qorxulu
Rüstem Əmək. Bəli, bəli. Mən çox söz istəyirəm. Hə, baxsın, bizdə işgal keçdi. Ona görə çox bilməm nə bizə hansı olaraq işgal keçdi. Ona görə. Ölkə üzrə işgal keçdi deyəsən. Ümumi olaraq ölkə üzrə işgal keçdi. Ola bilər, o da çox. Çox nəsə bir, hə, düzdür. Çünki mən hal-hazırda indi baxıram. Bu da cyber security-nin bir hissəsi ola bilər yəni. Görəsən, nəyə keçdi? Hə, mən nəyə qeyd eləmək istəyirdim? VPN-in çox zərərli bir şey olduğundan danışdılar. O da çox ciddi bir şeyə gəldi bizim üçün. Elə bir şeyə gəlib çıxdı ki, insanlar VPN çox hücum kimi, belə ziyanlı, zərər verici bir virus kimi düşündü. Bu da mənə elə gəlir ki, bizim biz tərəfdən, yəni government tərəfdən olan bir əksikliyimiz oldu. Amma yəqin ki, onlar da biz, yəqin ki, artıq o da müəyyən bir zamandan sonra düzələcək. Mənim üçün maraqlı nə idi? Bu VPN məsələsində. Mən. Düzdür, həmkarlardan biri Rəşad bəy sual da verir ki, nəyə görə OpenVPN işləyir, amma digər işləmir, amma digər vendorların, ödənişli vendorlar işləyir. Bunu necə proksidən filtrləyirlər, yəqin onu soruşmaq istəyir. Amma ha, mənim demək istədiyim odur ki, insanlara VPN-i yükləyən zaman VPN haqqında qısa belə, yəni VPN-in avantaj və dezavantajları haqqında bir iki kəlmə ilə bir qeyd eləsəniz yaxşı olardı. VPN private network sayılır ki, hansı ki siz sistemə girişinizi öz IP-nizlə deyil, başqa bir adres vasitəsilə, IP vasitəsilə həyata keçirirsiniz və sizin aranızda olan xətt şifrələnir. VPN daha çox istifadə olunur şirkətlərin sistemlərinə təhlükəsiz xəttlə daxil olmaq üçün. Məsələn, siz evdəsiniz, öz təşkilatınıza daxil olmaq istəyirsiniz. Həmin şirkət, sizin şirkətiniz sizə bir login parol verir. Siz təhlükəsiz bir login parolunuz daxil etdikdən sonra şirkətin bir ünvanını əldə edirsiniz və artıq ondan sonra siz şirkətin içinə daxil olursunuz, bir zonaya daxil olursunuz. O zonadan da artıq siz həmin o şirkətin müəyyən resurslarının istifadəsinə icazə verilir. VPN təhlükəli ümumi olaraq baxsaq, yəni bıçaq kimi bir şeydir. Yəni təhlükəli məqsədlər üçün də istifadə oluna bilər, yaxşı məqsədlər üçün də istifadə olunur, amma ümumi olaraq VPN-in əsas məqsədi infrastruktura təhlükəsiz xəttlə öz təşkilatınıza qoşulmaqdır. Yəni VPN-in əsas ümumi biznes məqsədi bundan ibarət olmuşdur. Belə deyək, artıq biz VPN-lər artıq ikinci bir fazaya gəldi çıxdı ki, bir çox təşkilatlar özünün təhlükəsiz VPN-in həyata keçirdi. Bu nəyə görə, bu zərurət nədən yarandı? Siz məsəl üçün gedirsiniz bir ümumi istifadədə olan bir Wi-Fi-lardan istifadə etməyə çalışırsınız. Siz orada artıq otellərdə, kafelərdə, müəyyən ictimai yerlərdə, parklarda siz ümumi Wi-Fi, ümumi istifadə olunan bir Wi-Fi şəbəkəsinə qoşulursunuz. Bu ümumi istifadə olunan bir Wi-Fi-dir. Və ümumi şəbəkədir. Siz burada həmin internetdən istifadə edərkən sizin məlumatlarınızın bu və digər formada oğurlanma riski yarana bilər. Şəbəkədə sniffing deyə bir anlayış var. Siz həmin ümumi ictimai istifadəyə açıq olan həmin şəbəkədə istifadə edərkən sizin daxil olduğunuz saytlar, sizin daxil olduğunuz saytlara sizin logininiz, parolunuz və s. oğurlanma riski yaranır. Artıq bu məqsədlə bir çox təhlükəsiz şirkətləri, bəyək qeyd etmiş, bəzi hətta bəzi antivirus şirkətləri VPN texnologiyasını burada tətbiq etdilər ki, siz ümumi istifadədə açıq olan networkdə, şəbəkədə birbaşa internetə daxil olmadan, yəni siz VPN-ə daxil olursunuz, artıq sizin çıxışınız, saytlara çıxışınız təhlükəsiz bir xəttlə baş verir. Yəni qeyd etdiyim kimi, birinci VPN-in yaranma məqsədli təşkilatlara təhlükəsiz xəttlə qoşulmaq idisə, ikinci VPN-in istifadə dairəsi genişləndi. Ümumi istifadəyə açıq olan yerlərdə təhlükəsiz internet çıxışının təmin olunması oldu. VPN-in əsas istifadəsi bu idi. Lakin VPN, yəni bayaq danışdığımız kimi, digitalizasiya sizə müəyyən avantajlar verdiyi kimi bu, bədniyyətli insanlar üçün də bir avantaj yaratdı. Hər kəs bilir ki, VPN təhlükəsizlik baxımından vacibdir. Yəni, virtual private network, bu adında da private network filan, bu ad insanlarda cəlb eləyən bir kəlmələrdir. Və artıq bunu insanları cəlb eləyən bir network, bir qoşulma üstü olduğuna görə, artıq bədniyyətli insanlar da bu və ya digər formada siyasi məqsədlər üçün və yaxud da şəxsi məqsədlər üçün və yaxud da ki, maliyyə motivasiyası üçün artıq öz VPN-lərini yaratmağa başladı.
nüanslar. Bu günləri ən vacib nüanslardan biri nədir? Big data. Yəni məlumatların yığılması, insanların hansı saytlara daxil olur. Buna görə də biz görürük ki, bir çox VPN şirkətləri pulsuz VPN-ləri təşkil edirlər. Onlar sizin hansı sayta daha çox daxil olduğunuz məlumatları və sair məlumatları götürürlər və öz məlumat analizlərini həyata keçirirlər. Artıq bu günləri informasiya yeni neft adlandırırlar. Yəni informasiyanın analizi, informasiyanın toplanması, informasiyanın data analizin aparılması bu çox vacib nüansdır. Yəni bu məqsədlər üçün də bir çox şirkətlər bunu istifadə edirlər. Məsəl üçün WhatsApp və digər Facebook kimi şəbəkələr bizə pulsuz olaraq Facebook xidmətləri verirlər. Biz WhatsApp-dan pulsuz olaraq istifadə edirik. Yəni bəzən düşünmək lazımdır ki, niyə görə bizə bu pulsuz servisləri verirlər? Xatırlayırsınızsa, WhatsApp ilk dəfə bunu yaradanda insanlardan 1 dollar istəyirdi, amma bunu ləğv elədilər misal üçün. Heç bir reklam falan sizə vermir YouTube kimi, amma sizə pulsuz bunu verir. VPN-lər də burada yəni sizin məlumatlarınızı hansı saytlara daxil olmağınız falan məlumatlarını toparlayıb əlbəttə ki, bu daha çox onların pulsuz versiyalarına aiddir. Və yaxud da ki, hər hansı bir şəxslər bu VPN-ləri yaradırlar. Sizin VPN-ə ehtiyacınızı və xüsusilə bu müharibə dönəmində məsələn, biz gördük ki, bir çox VPN şirkətləri vardı ki, onların əsas insanları qorxuya salan faktor həmin o VPN application-ların serverlərinin düşmən ölkədə Ermənistanda yerləşməsi idi. Məsələn, Express VPN var idi ki, onun bir çox serverləri yerləşirdi Ermənistanda, misal üçün. Onların o serverin orada yerləşməsi insanların məlumatlarının internet çıxışının Ermənistan üzərindən həyata keçirilməsi məsələsi ola bilərdi. Məsəl üçün, orada burada nə risk var? Məsələn, bu barədə danışmaq istəyirəm. Məsəl üçün, burada nə ola bilərdi? Ermənistan üzərindən çıxışlar verərkən onlar görürlər ki, bu VPN qoşulmaları hansı ölkədən daxil olur. Siz VPN-ə daxil olanda sizin mənbə adresiniz Azərbaycandır. Və siz Ermənistan üzrünün VPN-dən çıxanda həmin o hosting VPN serverin yerləşdiyi həmin ölkə, siz Ermənistan, sizin hansı saytlara daxil olduğunuzu reytingin görə bilər. Görər ki, məsələn, siz daha çox daxil olursunuz, prezident.az saytına daxil olursunuz və yaxud da ki, Müdafiə Nazirliyinin saytına daxil olursunuz. Və insanların ümumi fikrini öyrənə bilər ki, əsas Azərbaycanda VPN-ə qoşulma üçün istifadə olunan yer, misal üçün, Müdafiə Nazirinin saytıdır. Bu, onlar üçün bir informasiyadır. Artıq onlar ondan sonra əsas atakın, əsas hücumu Müdafiə Nazirinin saytına yönləndirə bilərlər ki, həmin o saytı vursalar, həmin saytı müəyyən bir dəyişikliklər etsələr, böyük bir kütləyə təsir imkanları ola bilər. Və yaxud da burada ikinci nüans, həmin o VPN aplikasiyanın sizin telefonunuza müəyyən giriş imkanlarının olmasıdır. Məsəl üçün, o sizin telefonunuzdan imkan verilibsə, müəyyən SMS-lərin sizin telefonunuzdan götürülməsi, məsəl üçün, bu sizə OTP və s. kodların sizin telefonunuzdan oğurlanması riski gətirib çıxarda bilər. Sizin şəkillərinizin, videolarınızın telefondan götürülməsi, məsəl üçün, sizin telefonunuzda hər hansı bir sistemlərin giriş parolları, kartlarınız və s. varsa, onların sizin telefonunuzdan oğurlanması. Yəni, bu VPN ümumi olaraq əsas təyinatı təhlükəsizliyin təmin olunmasıdır. Yenə də qeyd etdiyimiz kimi, burada bəd niyyətli insanların olması bu imkanların insanlardan, istifadəçilərdən əlavə hakerlərə də imkanın yaratması onun bəd niyyətli insanlar tərəfindən istifadəsinə şərait yaradır. Vurum əlim. Ya, çox gözəl abi, təşəkkür edirəm, yəni gözəl. Başqa bir yoxsa mən məsəl üçün, buyurun. Bu kifayət eləyir, ümumi bu kifayət eləyir. Davam eləyir, slayt qutardı yoxsa davam eləyə bilirikmi? Mən ümumi slaytımız hələ davam eləyir. İstəsə slayt üzərindən yox, ümumi interaktiv formada davam eləyə bilərik. Aha. Mən slayt üzərindən niyə getdim? Çünki slaytda çalışdım ki, kiber təhlükəsinin bütün sahələrini əhatə eləməyə çalışım. Ümumi burada cyber trendlər və təhlükələr haqqında bir məlumatdır və biz burada görürük ki, 98-ci ildən bugünkü dövrə qədər baş verən bir sikl burada əhatə olunur və kiber təhlükəsizliyin və kiber hücumların artımını biz burada görə bilirik. Və bunu görə bilirik ki, 925 milyon artıq bir malicious proqramlar artıq qeydiyyatdan keçirilmiş görülür və nə qədər məlumatların oğurlanması bugünkü reallıqda biz bunu görə bilirik və həmçinin burada biz kiber atakların, hücumların nə cür dəyişdiyini biz burada görə bilirik.
Ümumi kiber təhlükəsizliyə big data yanaşması barəsində danışmaq istəyirəm. Vurğu müəllim də ona qeyd elədi. Artıq məlumatların toparlanması, onların analizi və analiz nəticəsində kiber hücumun, kiber atakın müəyyən olması çox vacibdir. Artıq kiber təhlükəsizliyə artificial intelligent machine learning texnologiyaları daxil oldu. Artıq prevention erası, virusun qabaqlamaq, onu bloklamaq erası demək olar ki, bitir. Artıq biznes proseslərlə bir zərərli proqram təminatlarının arasında fərqi bir müəyyən etmək artıq çətinləşir. Ona görə də artıq dünya prevention erasından detection respond erasına gəlir düşür və daha çox monitoring, daha çox behavior based analiz, machine learning texnologiyasının tətbiqi artıq kiber təhlükəsizliyə gəlib daxil olur. Mən burada bir video rolik hazırlamışdım. Deməli, burada əsas önəmli olan sizin təhlükəsinin bir nömrəli düşməni mürəkkəblilikdir. Əgər siz sistemləriniz haqqında kifayət qədər məlumatlı deyilsinizsə, siz visibility yoxdursa, siz kiber təhlükəsindən danışa bilməzsiniz. Ona görə də ilk növbədə kiber təhlükəsi üçün sizin visibility-nin olması çox vacibdir. Və kiber təhlükəsizlikdə əsas anlayış sizin deməli təhlükəsizlik avadanlıqlarında loglarınızın toparlanmasından keçir. Mən bu barədə danışmaq istəyirəm. Deməli, burada əsas nüans sizin şəbəkə avadanlıqlarınızdan, firewall-larınızdan, endpoint-lərinizdən, cloud-dan və third party təhlükəsizlik avadanlıqlarınızdan loglarının bir mərkəzə toparlanması çox vacibdir. Yəni big data-nın burada yanaşması çox vacibdir. Burada nədir söhbət? Siz ümumi firewall-larınızda və endpoint-lərinizdə və cloud texnologiya, cloud istifadə etdiyiniz ümumi cloud-lardan olan məlumatlarınızın bir data lake-ə yığılması çox vacibdir. Artıq onların bir mərkəzə yığılması və onların bir mərkəzdə toparlandıqdan sonra onların analizi, yəni big data yanaşması bu çox vacibdir kiber təhlükəsizlikdə. Artıq bu məlumatlar toparlandıqdan sonra onların analizinin aparılması çox vacibdir. İndi burada mən sizə göstərəcəm. Deməli, burada maraqlı yanaşmadan ibarətdir ki, burada loglar toparlanır bir mərkəzə, sizə müəyyən terabaytlıq yer verilir və bundan sonra artıq orada analizlər aparılır. Burada nədir? User behavior analiz, userin davranışlarının analizi, network detection response, endpoint detection response, endpoint protection və cloud detection response. Bu məlumatlar ümumi leykə yığıldıqdan sonra artıq həmin məlumatların orada incələnməsi, araşdırılması çox vacibdir. Burada istifadə olunan əsas yanaşma həmin bu vendorlar Mitre üzrə Mitre deyə bir təşkilat vardır. Bunlar kiber təhlükənin müəyyən olunması, hansı prosesin, hansı davranışın bir şübhəli davranış və yaxud da virus davranışı olduğunu müəyyən edən bir müstəqil bir təşkilatdır və kiber təhlükəsizlik üzrə vendorları öz mərkəzində toparlayır və onlar haqqında müəyyən bir reyting formalaşdırır. Bunun haqqında özü baxa bilərsiniz. Hər kəs Mitre Atak bu sayta daxil olub ümumi şirkətlərin, təşkilatların reytingini görə bilirlər. Və bu təşkilat, bəyək vurğu müəllimin vurğuladığı, biz necə seçməliyik bu vendorları? Mitre'nin, məsəl üçün, reportların oxumaqda böyük bir fayda var o baxımdan. Artıq ondan sonra təbii ki, POC-nin həyata keçirilməsi. Biz necə qoruyacaq təşkilatımızı bu hücumlardan? Burada ən vacib nüans, çalışacaq, birinci prevent edək. Yəni, təşkilatımıza daxil olan hücumları prevent edək. Amma hər şey prevent eləmək mümkün deyil. Yəni, artıq prevention erası o baxımdan bitdi. Yəni, prevention bir qorunma qatıdır. Artıq ikinci metod sizin bu atakları, bu hücumları detekt etməyinizdir. Bu çox vacibdir. Detekt etmək üçün bayaq qeyd etdiyimiz Mitre'nin yanaşması çox vacibdir. Artıq antivirus vendorları, firewall vendorları artıq Mitre üzrə özünün qorunma üsullarını təşrif eləyir və bunlar vasitəsilə siz müəyyən bir alertlər alırsınız. Mən sizə bir misal da göstərəcəm. Artıq siz bunu müəyyən etdikdən sonra investigation
dövrü başlayırsınız? Forensikanı başladırsınız. Bu həqiqətən biznes prosesdir, yoxsa anormal bir proses, onu müəyyən edirsiniz. Və bundan sonra artıq siz həmin o fəaliyyətə bir respondunuzu verirsiniz. Burada mən xırda bir misal göstərmişəm. Burada misal üçün bizim bu laboratoriyada həyata keçirdiyimiz bir mail vasitəsilə bir virus düşüb. Biz onu öz laboratoriyamızda analiz eləmişik. Misal üçün biz o Word dokumenti açdıqdan sonra həmin o Word dokument arxa planda Macros vasitəsilə bir PowerShell çağırır və o PowerShell arxa planda qeyd etdiyimiz Mitre atakın iki bəndinə uyğun olaraq zərərli davranış göstərir. Və artıq bu zərərli davranışa görə investigation başlanılır, forensika başladılır və həmin fəaliyyət bloklanır və yaxud da ki, biznes prosesdirsə o fəaliyyətə icazə verilir. Bu çox vacibdir. Investigation'ın aparılması çox vacibdir. Investigation olması üçün də təbii ki, məlumatların bir yerə toparlanması vacibdir. Bu haqda daha ətraflı workshoplar falan vasitəsilə daha geniş danışmaq olar. Ümumi olaraq burada mən Big Data yanaşmasının kiber təhlükəsizlikdə önəmi və Big Data vasitəsilə müəyyən olunmuş hücumların araşdırılması, onun forensikası və ona uyğun olaraq cavab reaksiyasının verilməsindən mən çalışıram, göstərim. Burada üçüncü ən vacib məsələlərdən biri SOAR texnologiyalarının kiber təhlükəsizlikdə tətbiq olunmasıdır. SOAR texnologiyaları Automation Response Tool'lardır. Bu tool'lar avtomatik hazırlanmış playbook'lar vasitəsilə baş vermiş hadisələrə cavab reaksiyalarıdır. Siz müəyyən bir qaydalar hazırlayırsınız, atak baş verdikcə bu sizin SOAR sisteminiz avtomatik işə düşür və həmin zərərli davranışı, zərərli hadisəni blokluyur. Bu SOAR texnologiyası kiber təhlükəsizliyə son illərdə daxil olan texnologiyadır. Deməli olar ki, bu texnologiyadan Azərbaycanda çox az sayda istifadə olunur, çox az sayda istifadə olunur. Mən hətta adını çəkəcək bir şirkət hələ ki gəlib deyə də bilmirəm bugünkü etapda. Bu SOAR texnologiyasının bu kiber təhlükəsizlikdə istifadə olunması artıq günün reallığı olmağa başladı. Yəni hər insidentə mən sonra sizə nümunə verərəm. Bir iki şirkət tanıyıram. Çox mənim üçün maraqlı olar. Biz hələ ki bunun tətbiqi ilə bağlı POC-sini həyata keçiririk. Onun düzgün qurulması, düzgün həyata keçirilməsi çox çətindir. Yəni o baxımdan mənim üçün maraqlıdır ki, kimlər istifadə edir onu. Qaça mən sizinlə danışaram onu. Və bu SOAR texnologiyasının kiber təhlükəsizliyi istifadə çox vacibdir. Ümumi olaraq bu qədər. Diqqətiniz üçün təşəkkür edirəm. Ümumi olaraq suallar, planlar varsa cavablandırmağa hazırıq. Mən indi bir dənə sual vermək istəyirəm, Rüstəm bəy. Mənim sualım bir dənə bundan ibarətdir ki, kiçik şirkətlər, indi böyük şirkətlər demirəm, bank sektoru çox qəşəng, maliyyə, belə deyim də, hər bir proses maliyyəni tələb eləyir. Cyber security həqiqətən də ciddi maliyyə tələb eləyən bir sahədir, industriyadır. Hansı ki, böyük maliyyə xərcləmədən, misal üçün, kiçik bir, yəni belə bir software şirkətidir və yaxud bir tech şirkətidir və yaxud bir necə deyim, bir payment şirkəti də ola bilər. Bəli. Məsəl üçün, bazarda məsəl üçün, hansı bir ödəmə sistemləri var onun məsəl üçün. Bu tip şirkətlərdə məsəl üçün, çox böyük investisiya etmədən ilk belə deyim, qulacağı, yəni cyber security mütəxəssisinin və yaxud şirkətin qulacağı position nədir? Yəni, nəyi qulmalıdır ilk, məsəl üçün? Bir detallı demirə, məsəl üçün, onun bir CMA ehtiyacı varmı? İnanmıram var, məsəl üçün, ola bilər. Yəni, o qədər bahalı bir şey açmaq ala bilmir. Bəlkə ola bilər, şey eləyərsiniz, geçsin, hansı bir SAP subscribe CMA və yaxud SOC-a qoşulsun, bu ola bilər. Amma bu əmin olsunlar ki, bəli, ola da müəyyən qədər bir cyber security həlli var. Çox bu əslində banklara deyirsiz vəziyyət yaxşıdır. Əslində banklarda da bankların core biznesi, əsas biznesləri kiber təhlükəsizlik olmadığına görə onlar da daha çox biznes şəxslərinin ora cəlb edirlər. Kiber təhlükəsizlik olanın əsas biznesi deyil. Ona görə də banklarda da bu problemlər var, çox təəssüf ki. Amma ki ilk olaraq nələr lazımdır? Hər bir şirkətin ən vacib elementlərindən biri şirkətin endpoint protectionları mütləq şəkildə olmalıdır. Məsələn, ən vacib nüanslardan biri.
şirkətlərin next generation firewall'ların onların şəbəkələrində olması misal üçün. Burada fərqli vendorlar var. Məsəl üçün mid size, small size müxtəlif vendorların müxtəlif həlləri var orada ki, onları istifadə edə bilərlər. Antivirusun olması çox vacibdir. Üçüncü ən vacib nüanslardan biri onların mail security ilə bağlı müəyyən texnoloji həllərinin olması çox vacibdir. Yəni elə bir şirkət deyəmir ki, onun mail sistemi olmasın, mail istifadəçisi olmasın. Bu baxımdan və mailin kənardan içəri düşən ən böyük qapı olduğunu nəzərə alıb onların mail security ilə bağlı müəyyən gateway-lərinin olması çox vacibdir. Dördüncü vacib nüanslardan biri onların əgər web sistemləri, web serverləri, web application-ları, mobile application-ları vardırsa, onların web təhlükələrdən qorunmaq üçün web application firewall sistemlərinin olması çox vacibdir. Yəni bu onların əməlimizə gələn büdcəni aşdı, büdcəni aşdı valla. İcazə verin mən də bura bir qısa əlavə eləyim. Deməli ən başlıcası threat modelling-dir. Yəni istənilən bir şirkət hökmən hər hansı bir həlli seçərkən birinci bir threat modelling eləməlidir ki, mən özümü hansı təhlükələrdən qorumaq istəyirəm. Yəni bu aydındır ki, iri şirkətlər və yaxud da maliyyə şirkətləri və yaxud da kənd təsərrüfatı şirkətləri heç də hamısı eyni təhlükələrə məruz qalmır. Yəni burada fərqli təhlükələr var. Biz bu təhlükələri başa düşsək ki, özümüzü atom bombasından qorumaq istəyirik, özümüzü ov tüfəngindən qorumaq istəyirik, yoxsa raqatqadan qorumaq istəyirik. Bu çox vacibdir. Bu bir məsələ. İkinci məsələ, biz hacker kimi düşünməliyik. Yəni başa düşməliyik ki, hacker də bir biznesmendir və o da bir investisiya eləyir və bu investisiyanın nəticəsində bir gəlir götürmək istəyir. Yəni istənilən müəssisənin hədəfi o olmalıdır ki, bu hakerin xərclərin o qədər artırsın ki, ona sərf eləməsin sizi sındırmağı. Yəni bunu eləməyin çətin və asan yolları var. Əgərləri biz dünyada olan best practice-lərə baxsaq və hakerlərin istifadə elədiyi metodlara baxsaq, görərik ki, bunların hansı bizə kömək eləyə bilər ki, bu hakerin xərcin maksimallaşdıraq. Əgər haker görsə ki, 5 şirkət var, A, B, C, D, Y, A-nı sındırmağa buna 100 dollar lazımdır, amma B-ni sındırmağa 1000 dollar, o əlbəttə ki, o 100 dolları sındırmağa birinci gedəcək. Yəni, sizin hədəf o deyil ki, dünyada top secure şirkət olasınız. Sizin hədəf odur ki, A şirkətindən daha yüksək olsun sizin bu hakerin çəkəcəyi xərclər. Qısa bu qədər. Aydın, aydın bir qaçayım mən. Düzdür. Bəs qaçayım mən, ona sizə sual vermək istəyirəm, əgər vaxtınız varsa. Buyurun. Şirkətin bir SOC mərkəzinə subscribe qoşulmasına necə baxırsınız? Çox normal baxıram. Əgər o SOC mərkəzi... Yəni, mən bir investisiya eləmirəm. Baxın, dünyada belə geri praktikalar çoxdur. Bəli. Dünyada belə praktika çoxdur və əgərləri o SOC Cyber Security Operation Center deyək, müəyyən bir reytingə əmələ gəlibdirsə, müəyyən bir tələblərə cavab verən sertifikatları, müəyyən bir belə deyək, biz əmin isə ki, onlar privacy baxımından düz işləyirlərsə, yəni hadisə baş verəni o dəqiqə kənara açmayacaqlar, bizə əksinə kömək eləyəcəklər onu şey eləməyə, bağlamağa. Əlbəttə ki, normal baxıram belə şeyə. Bugün dünya outsourcedaşıb. Yəni, çörəyə gərək çörəkçiyə verəsən, fokuslaşasan öz biznesi və öz biznesindən məşğullasan. Yoxsa hər yerindən duran şirkət özünə SOC açarsa, bu düz deyil. Çünki SOC-u qurmaq, onu təhciz eləmək, onu çalışdırmaq... İnvestisiya eləmək çox baha baxdı O qədər baha başa gəlir ki, o heç özün doğrultmur çox şirkət üçün. Ona görə də outsource eləmək burada ən ideal variantdır ki, sən trafik və SOC vasitəsilə filtrləyib, təmizləyib, sonra buraxırsan özüvə. Və yaxud da bütün loqları yönəldirsən onlara, onlar analiz edirlər, bir təhlükə görsələr, sənə xəbərdar edirlər və yaxud da həmən reaksiya verirlər. Buna bir də əlavə eləmək istəyirəm. Düz. Burada, Qaşar bəyim, çox sağ olun. Çox sağ olun. Çatda bəzi suallar var Rüstəm abi. Sənə yönləndirmək istəyirəm. Bilməm, indi sən görürsən yəqin özün. Sən oxuyun mən. Elnur bəy sual verir ki, pis məqsədli describerlar WhatsApp, Telegram, Facebook və s. bir çox sosial networkda keçərlidir. Sual verir.
ve bacarırlar ve demek ki VPN üzerinden bu işi edebilirler mi? Böyle bir sual gelip yani o sualı düz başa düşmedim mi? Ben de başa düşmedim hakikaten de ne demek ister. Yani deskript edenler niye WhatsApp'ın üzerinde ya VPN'den de VPN varsa yine keçebilir ben öyle gelip. Ama yine de özüne bir tane bağlanıp pis məqsədli dekriptlər WhatsApp, Telegram, Facebook və s. bir çox sosial network keçərlidir. Ümumiyyətlə WhatsApp, Telegram sistemləri end-to-end encryption istifadə edir. Orada end-to-end encryption-da belə deyək, dekript olunması end-to-end connection-ların çox çətindir və artıq o enkript olunmuş şəbəkənin götürülüb kuantum kompüterlər vasitəsilə olan dekript olmasına ehtiyac vardır. Bir çox yanaşmalar da var ki, bir çox şirkətlər, məsələn, Almanya deyir ki, terrorizmlə mübarizə üçün mən alacağım onu deyir, WhatsApp-dan və s. alacağım falan deyə yanaşmalar var. Amma end-to-end encryption tipli bu VPN olsa belə, onların trafikini sadəcə sən götürə bilərsən və onu dekript eləməyə çalışarsan. Bunun üçün də sənin üçün güclü bir kompüterlər, sistemlər lazımdır. Sonra deep packet inspection ilə bağlı okay. sual var. Sualları cavablandırmaq mı Vurğun müəllim? Rəşad Fərəcullayev sual verir ki, deep packet inspection üçün hansı softları tətbiq etmək olar? Belə bir dənə təklif verə biləcəksiniz bir şey var mı? Deep packet inspection ilə bağlı bir çox tool var. Onların adların, vendorların adlarını çəkmək məncə birinin adını çəkib, birinin adını çəkməmək. Yəni orada kifayət qədər vendorlar var. Bundan bağlı. Məsələn, ölkədə bugün görsək ki, məsələn, bir çoxları deyir ki, bu VPN-lər işləyir, işləmir. Bugün, məsəl üçün, biz hamımız bilirik ki, 443-cü port webin portudur, amma siz 443-cü port üzərindən başqa bir servislərdə istifadə edə bilərsiniz. Onun üçün paket inspection olması, onun trafikin içərisində nə axmasını bilmək çox vacibdir. Ona görə də bu vasitə ilə VPN-in ölkə üzrə bağlanması, yəni artıq application səviyyəsində bu bloklamanın həyata keçirilməsi artıq bir çox VPN-lərin bağlanmasını həyata keçirdi. Paket inspection-la bağlı bir çox tool-lar var. Onu internetdə baxsa daha düzgündür və yaxud da individual olaraq onu danışa bilərik. Mən bir çox vendor adı çəkmək istəmirəm. Burada bir çox firewall vendorları var ki, onlardan istifadə edirlər. Bizim özümüzün də istifadə elədiyimiz firewall-lar var şirkət daxilində. Yəni, olan çoxu bu işə edir. Fərid İskəndərli sual verir ki, cyber security mütəxəssisi olmaq üçün sırf black hat hacker mi olmaq lazımdır? Məncə yox. Amma siz nə deyirsiniz? Yox, orada bir çox, yəni cyber sertifikasiyasıyla bağlı roadmap-lər var. Yəni siz hansı offensive tərəfə mi gedəcəksiniz, defensive tərəfə mi gedəcəksiniz, siz bunu seçməlisiniz ilk növbədə ki, siz hansı tərəfə meyillisiniz. Black hat hackerlər artıq onlar belə deyək, qanunlu fəaliyyətlə məşğul deyillər. Sizin daha çox white hat hacker olmağınız daha düzgündür və sizin white hacker kurslarına başlamanız daha məqsədlidir. Çünki belə getsə bunun axırı mən sadəcə deyərdim ki, Linux öyrən, bir programming öyrən, yəni bu çox önəmlidir. Network öyrən, yəni bu işləri mix elə sonradan davam eləyərsən hansısa bir yəni seçim olaraq. Nurlan belə bir sual verir. Bug bounty hunting deyildiyi qədər yüksək gəlirli sahədir mi? Vurğun müəllim, olar mən də o tövsiyələrizə bir əlavə eləyim. Qardaş, yaxşı sual qoyubdur və bu çox siz bizim hamımızın müəllim olmuşsunuz, sizin tövsiyələrinizlə biz buradayıq. Estağfurullah, maşallah, o qədər öyrənib qabağa getmişsiniz ki, mən fəxr edirəm bundan, məndən daha güclü mütəxəssislərsiniz. Deməli, estağfurullah. İstənilən halda öyrənmək üçün, yəni bu cyber security sahəsində mütəxəssis olmaq üçün, bunu mən həmişə niyəsə görə hərbi mükəlləfiyyətlə müqayisə edirəm də. Baxın, heç bir ölkə demir ki, mənim ordum hücum eləyən ordu. Hamı deyir, mənim ordum sülh məramlı ordudur. Amma fakt, hər bir əskərə düşmənə qarşı müdafiə olunmaqla yanaşı hücum eləməyi də öyrədirlər. Kiber təhlükəsizlik də məhz bununla müqayisə olunmalıdır. Yəni, kiber təhlükəsizlikdə də İnsanlar kiber mühitdə bir əskərdirlər və bunlar həm hücum eləməyi, həm müdafiə olunmağı bacarmalıdırlar. Yaxşı mütəxəssis o mütəxəssisdir ki, hər ikisini çox mükəmməl və təkmil səviyyədə bilir. Çünki birini bilmədən o birisini öyrənmək çox çətindir və bəzən mümkün deyil.
sən hücum eləməsən, bilməzsən ki, nə ilə qorunmaq lazımdır. Qorunmursansa, bilməyəcəksən necə hücum eləmək lazımdır. Yəni, ona görə yaxşı mütəxəssis olmaq istəyirsinizsə, hər ikisini öyrənmək lazımdır. Əlbəttə ki, amma sonra öyrəndiklərinizi təkidlə tövsiyə edirəm ki, qanunvericilik çərçivəsində tətbiq eləyəsiniz. Yəni, bizim niyyətimiz sizi pis tərəfə yönəltmək deyil. Yəni, biz istəyərik ki, ölkəmizdə kiber təhlükəsində məşğul olan mütəxəssislərin sayı çox olsun. Çünki bu ölkədə də IT sistemlər var, bizə daimi olaraq görürük nə qədər kiber hücumlar olur, bizə həmişə qorunmaq lazımdır. Amma yeri gələndə hücum da eləyə bilməliyik. Ona görə də xahiş edirəm, öyrənəndə hər ikisini öyrənin. Bu qədər. Çox sağ olun. Çox sağ olun. Rüstəm abim, iki növbəti sualı oxuyana qədər sənə bir dənə sual vermək istəyirəm. Bu dönəmdə çox mu hücum oldu? Bəli, çox hücumlar oldu təbii ki. Çünki kiber atakanın əsas məqsədi burada siyasi olduğuna görə və düşmən ölkə tərəfindən çoxlu sayda hücumlar oldu. Yəni, saytlara xüsusilə internet üzərindən açıq olan servislərə böyük hücumlar oldu və buna görə idi ki, bir çox təşkilatlar artıq Azərbaycandan fərqli ünvanlardan öz servislərinə girişləri bağladılar. Və xüsusilə ən çox mövzu burada DDoS atakları idi və saytları dayandırmağa başladılar. Və bir çox şirkətlərə siz görürsünüz, anti-DDoS qorunma üsulları artıq avtomatik işə düşməyə başladı. Hətta xəbər saytları belə anti-DDoS qorunma üsullarını yandırdılar. Sonra ikinci atak vektoru oldu, maillər üzərindən gələn atakalar. Maillər üzərindən çoxlu zərər verici attachmentlər olan, əlavələr olan çoxlu viruslar şirkətlərə daxil oldu. Sonra sosial inciniriya gəldi, xüsusilə bu maliyyə qurumlarına gəldi. Əmanətlərinizi gedin banklardan çıxardın, məsəl üçün əmanətlərin faizi dayandırıldı və s. və s. Xüsusilə bir qarşılaşdığımız, ilk dəfə qarşılaşdığımız bir hücum oldu bu illəri. Biz bunu, bu artıq advanced bir hücum idi ki, artıq deepfake istifadə elədilər. Bilmiyorum, xatırlasa, artıq bir çox təşkilatların adlarından, bankların adlarından, Maliyyə Nazirinin adından, deepfake adından, prezidentin çıxışını modifikasiya elədilər və internetdə yaydılar. Artıq bu insanlar arasında ajotajın yayılması üçün çox böyük zəmindir. Çox yaxşı ki, bunun arası vaxtında qarşısı alındı və müdafiə olundu. Bunu ilk dəfə biz qarşılaşdıq. Yəni, qlobal şəkildə təşkilatların adından, YouTube-da şirkətlərin adından yeni akkauntlar açıldı. Maliyyə Nazirliyinin adından, bankların adlarından, dövlət qurumlarının adlarından yeni bir akkauntlar açıldı. Hətta Müdafiə Nazirliyinin adından belə açıldı. Müdafiə Nazirliyinin belə adından açıldı və bir əsas gördük, sosial şəbəkələrdə təşkilatların adlarından istifadə etməyə başladılar ki, bunların səhifələridir, Azərbaycan dilində müəyyən məlumatlar başladılar orada yazmağa və s. Bu çox vacib idi. Və buna qarşı da müdafiələ bağlı vaxtında həm istər banklar asosiasiyası adından, istər dövlətin struktur orqanları tərəfindən məlumatlandırmalar həyata keçirildi və onlara qarşı cavab reaksiyaları verildi. Burada API ilə bağlı bir sual var. Hocam, növbəti sual yarımçıq qaldı, oxuyub tamamlandı. Nurlan sual verir ki, bug bounty hunting deyildiyi qədər yüksək gəlirli sahədir mi? Mənim o sahə haqqında heç bir informasiyam yoxdur, bilmirəm, ona görə deyə bilməyəcəm. Bug bounty proqramı bəli. Siz nə qədər belə deyək, ağıllısınızsa, nə qədər sizin yüksək düşünmə qabiliyyətiniz varsa, kiber təhlükəsizliyi ilə bağlı deyirəm, kiber təhlükəsizliyi bir prosesdir, bir ideyadır, bir düşüncədir. Bu baxımdan sizin bug bounty ilə bağlı yüksək təcrübəyə malik olmağınız, yüksək ideyalara malik olmağınız sizə yüksək qazanc qazandıracaqdır. Məsələn, bu yaxınlarda Facebook üzərindən, autentikasiya üzərindən bir boşluq tapmışdılar. $50,000 yaxını pul almışdı, misal üçün. Adamlar götürür və siz baxa bilərsiniz. HackerOne və digər ünvanlar vardı ki, orada hətta azərbaycanlılar da var orada ki, saytlarda tapılan proqramlar vasitəsilə çox yüksək gəlirlər əldə edirlər. Amma bunun üçün ilk növbədə çox güclü bir mütəxəssis olmaq lazımdır. Bunun üçün də zaman, təmkin. Mən icazə verirəm. Deməli, bug bounty ilə bağlı bir dənə link qoydum. Bu linkdə bizim də təşkilatın proqramı var və orada müəyyən mükafatlar
vəd olunub, bundan faydalana bilərsiniz. Əslində gəliri bir sahədir. Yəni nəzərə alsaq ki, bu günləri dünya çox dəyişib. Bu dəqiqə security-nin qapısı istifadə olunan istənilən device-dan keçir və çox təhlükələr var. Ona görə də müxtəlif həlləri təchizatçıları bu bug bounty proqramları təqdim eləməkdədirlər. Və mən bir neçə Azərbaycanlı tanıyıram ki, bu istiqamətdə çox irəlidədirlər və qazanc qazanırlar. LinkedIn-də görə bilərsiniz, bəzən onlar paylaşırlar belə bir məlumatları. Ona görə buna da bir əlavə qazanc yolu kimi öz biliklərinizi tətbiq eləməklə nəsə bir əlavə həm reyting qazanmaq, həm də pul qazanmaq kimi baxa bilərsiniz. Qaçay mənim işıq söndü. Qaçay mənim də işıq söndü. Yo yo yo, mənim işığım yaxşıdır, sönməyib. Sadəcə fikrimi bitirdim. Ya səssiz gəlmədi, elə bildik ki, sizdəki işıqlar söndü. Yo, məndə UPS, generator, ondan sonra o tərəfə, evdə fiber optik kanal, üçüncü kanal. Hamısı təmin olunubdur, problem yoxdur. Siz Microsoft-a qoymaq. Müharibəyə tam hazır vəziyyətdəyik. Biz müharibəyə tam hazır vəziyyətdəyik. Maşallah. Siz köhnə döyüşçülərdənsiniz. O hiss olunur. Mən sonuncu bir sual qardaş. Var. Onu da oxuyub yekunlaşdırmaq istəyərdim. Artıq çünki vaxtımız gəlib çatıb da biz bir saat edirik. Nurlan Kərimlinin belə bir sualı var. Rüstəm müəllim. Open Banking API necə təsir edir cyber attack dinamikasına və API ilə təmin etdiyiniz sövdü partilərdən tələb edilən cyber attack recruitmentları nədən ibarətdir? Maraqlı sualdır, çox qəşəng sualdır. Bəli, bəli. Xoşuma gəldi bu sual. Bu gün nəzərə alsaq ki, artıq təşkilatlar open banking-ə gedirlər, open API servislərindən istifadə edirlər. Yəni qeyd etdiyimiz kimi əsas iki qapı, birinin web qapıdırsa, bir qapı da artıq mail qapısıdır. Hansı ki, burada ən böyük risklər də elə burdandır. Yəni siz servislərinizi müştərilərə, təşkilatlara verirsiniz və oradan həmsinin zərərli kodlar da gələ bilər, zərərli requestlər də gələ bilər. O baxımdan API ilə bağlı baxa bilərlər, OWASP-ın müəyyən tələbləri vardır, OWASP 10 vardır. Oradan baxmaq olar ki, orada müəyyən requirementlər var. OWASP 10-ə müraciət eləmək olar. Onunla bağlı müəyyən requirementlər həmin şirkətlərə qoymaq olar. Sonra burada API-nin təhlükəsizliyi ilə bağlı Web Application Firewall-dan istifadə çox vacibdir ki, onu düzgün məhsulun və düzgün implementasiyası çox vacibdir. Və xüsusilə OWASP 10-in requirementlərinə baxmaq və onun əsasında həmin o şirkətlərə müəyyən tələblərin qoymasını həyata keçirmək lazımdır. Okey hocam. Rüstəm mənim çox sağ ol, təşəkkür edirəm. Expertech-də qoşulan hər bir kəsə təşəkkür edirəm. İnşallah çox faydalı oldu. Mən rekord elədim, bunu qoyacağım YouTube-a ki, biz onu baxırıq. Çünki təcrübə paylaşmaq, təcrübələri öyrənmək, hər zaman öyrətmək çox müsbət bir şeydir. Hələ Qaçay müəllimin qoşulmağı da elə bəlkə piloqun üstündəki bir gem idi. Yəni Qaçay müəllimə də çox təşəkkür edir. Həmişə onun bilikləri, onun təcrübəsi bizə hər zaman lazım olur. Yəni platformamızda da çox lazım olur. Mən buradan ordumuza müzəffər olmasını diləyirəm, arzu edirəm. Hər bir yerdə danışığımı bitirən zaman hər zaman ordumuza dua edirəm və onların müzəffər olmasını təmin edirəm. İnşallah biz sabahki gün açılanda daha gözəl bir ərazilərimizin müzəffər olduğumuz tərəfindən alınmasını, mənfulardan tənzimləməsini diləyirəm. Və düşünürəm ki, cyber security-lərə necə bizim indi bu sahədə də inşallah bu sahədə də biz güclənməliyik, güclü olmalıyıq, çox önəm verməliyik. Yəni bu sahə həqiqətən də bizim bir çox best practice-dən işlənməli olan sahələrimizdən biridir ki, bizim zəif nöqtələrimizi gördük bu sahədə və bu sahədə də düşünürəm ki, uğur əldə edəcəyik. Rüstəm, mən bir daha çox sağ ol. İnşallah master klasslar eləmək düşünürük. Orada da sizin master klasslardan çox böyük təcrübəsindən istifadə eləmək istəyirik. Əzizlərim, inşallah gələn ayın növbəti ekspert tekniğini elan edəcəyik.
sizi növbəti ayda görmək istəyərdik. Saytımıza girə bilərsiniz, yaza bilərsiniz hansı mövzular maraqlıdır. Amma hal-hazırda mövcud istədiyimiz iki məsələ var. Bir məsələmiz cyber security üzərindən danışırıq. Digər məsələ də blockchain-dən danışacaq. Amma onu hələ ki saxlamışıq. Mövcud vəziyyətdən sonra keçəcəyik blockchain-ə. Gecəniz xeyirə qalsın. Gecəmiz nurlaşsın inşallah. Xoş xəbərlərlə hamınızı bağlama basdım. Hələlik. Sağ olun, Murad müəllim. Hələlik, sağ olun. Sağ olun, qəşəm. Sağ olun.